Özünü təqdim elə qoçaq bala. İbrahimov İbrahim. Çox gözəl. İbrahimov İbrahim Elnuroğlu. Bəli. Masallı rayonu Qızılağac kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Hər zaman vətənimizin başını uz eləsən. Bizim əməkdaşlarımız bir müddət əvvəl sizin məktəbimizə olmuşdular. Qabaqcıl şagirdlər, əlaçılar, şeir deyənlər, şeir yazanlar, rəsm çəkən kimi şagirdlərin adları getmişik. Onlardan bir də sənsən nümunəvi şagird kimi. Uğurların bol olsun. Gələcəkdə inşallah hansı sənətli peşənin sahibi olmaq istəyirsən? Gələcəkdə polis olmaq istəyirəm. İnşallah. Arzu edək gələcəkdə ən yüksək balla polis akademiyasına qəbul olasan və bizlər də sənlə fəxr edəyək. İnşallah uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bizim bu çəkilişimiz vasitəsilə valideynlərinə, müəllimlərinə nə deyə bilərsən? Nə söz verirsən? Gələcəkdə necə şagird, necə tələb olmağa söz verirsən? Gələcəkdə yaxşı parlaq gələcəyim olsun istərəm. Çox yaxşı şagird olacaq. İnşallah. Biz Çağdaş Təhsil Komandası olaraq da səndən hər zaman fəxr edirik və inşallah inanırıq ki, həm valideynlərin, həm müəllimlərin əziyyətini yerə vurmayacaqsan. Bir daha təbrik edirik anası. Uğurlar bol olsun övladınızın. Hər zaman inşallah gözəl günlərə gələk. Bugün olsun ki, ali məktəbə qəbul olsun. Övladınızla bağlı ürək sözlərindən də nə deyə bilərsiniz? Çox sağ olun. Mən fərəh hissi duyuram ki, bu çəkiliş bizə qismət olub. İbrahimi seçiblər bizim məktəbdə. Bir ananın evladına olan arzuları, ən böyük arzum odur ki, ali məktəblərə girsinlər, başımızı uca tutsunlar. Amin. Necə deyərlər, bizim Qızılağacı məktəbin adını uca yerlərdən gətirsinlər. Amin. Yəni arzum budur, üç evladım var, üçünə də onu arzularam. Təşəkkür edirik, minnətdarım. Qardaşı bilirik ki, siz də qardaşınızın yaxşı günlərinə sevinirsiniz. Nə arzularız qardaşınızın? Mən də arzu edirəm ki, o gün olsun, böyük yerlərə, yəni... Adı o böyük yerlərdən gəlsin. Bəli, səsi böyük yerlərdən gəlsin. İnşallah. Və vətənimizə layiqli olad olsun. Biz də arzularız, təşəkkür edirik. Azərbaycan bayrağını geyinən qoçaq balamız, sənin adın nədir? Əmirxan, sən böyüyəndə kim olmaq istəyirsən? Həkim, polis, müəllim, kim olmaq? İnşallah, arzu edirik gələcəkdə sənə polis olasan, vətənimizdə qanunların keşində olasan. Uğurların bol olsun, nailiyyətlərin bol olsun.